Yəni deyək ki bizdə bir az natrium xlorid, yəni bir az duz var. Burada duz yığınımızın olması lazım idi. Duzumuzu bir az suya qoyacağıq. H2O olan bir stəkanımız var. Natrium xlorid suda həll olacaq. Beləliklə natrium xlorid bizim həll olan maddəmiz və su isə bizim həlledicimiz olacaqdır. Bu həllolma prosesidir. Natrium xloridə daha yaxından baxsanız, bəlkə halda olan bir ion kristalı olduğunu görərsiniz. Bu kristal ion haptələri hesabına əmələ gəlir. Beləliklə, natrium kationu və ya Müsbət yük, mənfi yüklənmiş xlor anionuna cəlb olunur. Nəticədə ion quruluşlu kristal əmələ gətirir. Natrium xloridini suya qoyduğunuz zaman unutmayın ki, su polar molekuldur. Oksigen buradakı hidrogenlərdən daha çox elektronegativdir. Beləliklə, oksigen qismən mənfi yüklənir və bu hidrogenlər qismən müsbət yüklənir. Yəni burada polar molekulumuz var. Oksigenin üzərindəki mənfi yük natriumdakı müsbət yüklə qarşılıqlı əlaqəyə girir. Əks yüklər bir-birini cəlb edir. Burada bu natrium kationuna cəzbulan bir su molekulumuz var və bu su molekulu da eyni ilə cəzbulanardı. Elə deyilmi? Buna görə qismən mənfi yüklü natriumdakı müsbət yüklə cəzb olundu. Beləliklə, su molekulları natrium kationlarını özünə çəkəcək və nəticədə bu vəziyyət alınacaq. Bizdə qismən mənfi oksigenlər var, elədir? Qismən mənfi oksigenlər natrium kationu ilə qarşılıqlı əlaqədə olacaqlar, elədir? Su bir dipuldur. Natrium kationu isə iondur. Buna görə də buna ion dipol qarşılıqlı əlaqəsi deyə bilərik. Su molekulları ion əlaqələrini qırır. Natrium kationlarını özünə çəkir. Natrium kationununu əhatə edir. Bu prosesə hidratlaşma deyirik. Hidratlaşma ionun həlledicimizin molekullarından ibarət bir təbəqə ilə əhatə olunub safidləşdiyi bir prosesdir. Eyni şey xlor anionları ilə də baş verəcəkdir. Burada xlor anionu mənfi yüklənmişdir. Ancaq bu dəfə mənfi yük polar molekulumuzun müsbət hissəsinə cəlb ediləcək. Oksigen qismə mənfidir və buradakı hidrogen qismə müsbətdir. Əks yükləri bir-birini cəlb edir. Müsbət yük mənfi yüklə qarşılıqlı təsirdə olacaq. Buradakı su molekulyu içində eyni şey baş verəcək. Burada ə, qismən müsbət hidrogendir. Bu qarşılıqlı təsir həmin xlorid anionunu çəkib məhlul halına gətirəcəkdir. Beləliklə, qismən pozitiv hidrogenlərimiz mənfi yüklü xlor anionlarımızla qarşılıqlı təsirdədirlər. Bir daha ion dipol qarşılıqlı təsirini əldə edirik. Xlor anionu su molekulları ilə əhatə olunmuşdur, yəni bu hidratlaşma prosesidir. Nəticədə hər bir natrium kationu su molekulları ilə Və hər bir xlor anionu su molekulları ilə əhatə olunur. Natrium xlorid suda həll olunmuşdur. Natrium xloridin sulu məhlulunu əmələ gətirdik. İndi sizə göstərdiyim kimi yazacaqsınız bəlkə halda natrium xlorid var. Onu suya, yəni həllediciyə əlavə etdik. Bu zaman su molekulları ionlarımızı əhatə etdi. İndi məhlulda natrium ionları var. Buna görə sulu natrium ionları üçün burada 1 məh yazırıq. Bu məhlulda həmçinin xlor anionları da var. Buna görə də burada məh yazırıq. Beləliklə, natrium xloridin sulu məhlulunda əldə etdi. Natrium xlorid suda həll olundu. İndi deyək ki, natrium xlor məhlulu olan bir stəkanımız var. Natrium xlorun sulu məhlulunda natrium kationları və xlorid anionları vardır. Tutaq ki, gümüş nitrat məhlulu olan başqa bir stəkanımız var. Gümüş nitratın sulu məhlulu dedikdə, məhlulumuzda gümüş kationları Argentium müsbət və nitrat anionları var, deməkdir. NO3 mənfi. İndi bir stəkanın içindəkini digər stəkana əlavə etdiyimizi düşünəyik. Bu stəkanın içindəkiləri bu stəkana tökəy. İki məhlulumuzu birləşdiririk. Bu zaman bəzi şeyləri müşahidə edəcəyik. Bir stəkanın içindəki nə digərinə tökəndə həcmin artdığını görəcəyik. Bu zaman ağ rəngli bir bərk maddədə görəli. Burada ağ rəngli bir maddə Bərk maddə əmələ gələcək. Bu ağ rəngli bərk maddə gümüş kationları, xlor anionları ilə qarşılıqlı təsirdə olduqda əmələ gəlir. Burada biz bərk halda olan bir maddə əldə edirik. Bu gümüş xloriddir. Burada AgCl xlor yazırıq. Bərk maddənin əmələ gəldiyini ifadə edən bir işarə qoyuruq. Əmələ gələn bərk maddəyə çöküntü deyilir. Bu bərk maddə dərhal məhluldan ayrılır. Bu həll olmanın əksinə olan çökmə prosesidir prosesidir. Həll olma prosesində bərk halda olan maddənin suya əlavə etdiyidə ion əldə edir, düzdür? Çökmə reaksiyasında isə ionlar bir-araya gələrək bir bərk maddə əmələ gətirir və bu bərk buadə məhluldan çökmə olaraq ayrılır. Burada gümüş xlorid çökmütüdür. Məhlulda hələ də bəzi ionlarımız olmalıdır. Natrium kationlarımız və nitrat anionlarımız olmalıdır. Məhlulda natrium kationları və nitrat anionları var. Onları bura əlavə edə bilərik. Natrium NO3-un sulu məhlulu dəyə bilərik. Yəni bu ionlar məhluldadır. Gəlin çökmə əmələ gəlməsi zamanı baş verənlərə daha ətraflı nəzər yetirək. Məhlulda gümüş kationlarının olduğunu bilirik. Buradaki bizim gümüş kationumuzdur. Bu ionun hidratlaşma prosesində Su molekulları ilə əhatə olunduğunu bilirik. Elədir? Yəni bu oksigenlər burada qismən mənfidir. Əks yüklülər cəzb olunduğundan məhlulumuzda bu ionu tutan bir qüvvə, hidratlaşma qüvvələri var. Xlor anionu üçündə eyni şeyləri deyə bilərik. Hidrogendəki qismən müsbət yük əks yükləri cəzb edir. Elə deyilmi? Beləliklə bu su molekulları məhluldakı xlorid anionunu stabilləşdirirlər. Ancaq bu iki məhlulu bir yerə tökdüydə çöküntü əmələ gətiririk. Gümüş xlorid əmələ gətiririk. Bu ion kristalını əmələ gətiririk. Əyinə əksi yüklər bir-birini cəzb edir. Beləliklə, müsbət yüklü gümüş kationu mənfi yüklü xlor anionunu cəzb edir. Bu bərk maddə əmələ gəldiyinə görə, ion kristalımızın elektrostatik cazibəsi hidratlaşma qüvvələrindən daha güclü olmalıdır. Bu xlor anionu buraya, sonra da gümüş kationu isə buraya gələcək. Beləliklə, ionlar məhluldan ayrılır və dərhal bir çöküntü əmələ gəlir. Burada biz bəlkə halda gümüş xlorid əmələ gətiririk. Bu, burada baş verənləri göstərməyin bir yoludur. Bütün ionları çıxara bilərdik, düzdür? Bunu belə yazmaqdansa, baş verənləri göstərməyin digər bir yolu belədir. Natrium xloridin məhlulu belə olacaq. Məhlulda natrium kationları, burada isə xlorid anionlarını yazırıq xlor mənfi. Buna tərkibində gümüş ionları olan gümüş nitrat məhlulunu, yəni argentyum müsbət və nitrat anionlarını, yəni NO3 mənfi əlavə etdik. Bu zaman bir çöküntünün əmələ gəldiyini gördük. Biz bərk halda olan argentyum xloru əldə etdik. Burada argentyum xlor yazaq. Bu bizim çöküntümüzdür. Bizim natrium kationlarımız və nitrat anionlarımız da var idi. Natrium kationlarımız natrium müsbət və nitrat anionlarımız NO3 mənfi var idi. Burada çox cızma qara var. Burada gördüklərinizin hər biri sizə eyni qədər məlumat verir. Bu aşağıdakı sizə bütün ionları göstərir. Həqiqətən bəzi ionlar reaksiyaya girir. Gümüş kationu və xlorid anionu gümüş xlorid əmələ gətirmək üçün birləşir. Çöküntümüzü meydana gətirən qısa ion tənliyini yaza bilərik. Gümüş kationlarını burada göstərə bilərik. Argentium müsbət. Gümüş kationlarımızı və xlorid anionlarımızı birləşdirərək çöküntümüz olan Argyntium xloru göstərə bilərik. Bu qısa ion tənliyidir. Çünki bəzi ionlarımız bu reaksiyada iştirak etmir. Bəzi ionlar yalnız baş verənləri müşahidə edir deyə bilərik. Bu natrium kationu həm sol, həm də sağ tərəfdədir. Bu məhluldakı iyondur. Neutral anion onun içində eyni şeyi təyədlərək o həm sol tərəfdə, həm də sağ tərəfdəki məhlulda ion olaraq qalır. Natrium kationu və nitrat anionuna müşahidəçi ionlar deyilir çünki onlar baş verən prosesdə iştirak etmirlər, sadəcə müşahidə edirlər. Gümüş xlorun məhlulda çöktüyünü müşahidə edirlər. Buna görə onlara müşahidəçi ionlar deyirik. Beləliklə bu çöküntü reaksiyasının əsas mahiyyətidir.